Azərbaycanda boks o qədər yaxşı inkişaf edib ki, Səfərmin məqsədi onu daha da gücləndirməkdir. Bunu beynəlxalq boks assosiasiyasının prezidenti Umar Kremliyov deyib. Azərbaycanda səfərdə olan Kremliyov Bakıdakı boks mərkəzində məşqi və idmançılarla görüşüb. O görüşdən sonra jurnalistlər üçün brifin keçirib. "Mən Burada belə gözəl boks akademiyası var. Ölkədə yaxşı idmançılar da var. Belqraddakı son dünya çempionatı bunu göstərdi. Azərbaycan boksçuları gözəl nəticələrə nail oldular." Azərbaycan boksçular ölkəsidir. Burada beynəlxalq qlobal tədbirlər keçirilməsi üçün gəlmişəm. Vəzifəmiz bütün idmançılar üçün şərait yaratmaqdır. Kremlinov Bakıda Dünya Çempionatı və ya buna yaxın səviyyəli turnirin keçilməsi ehtimalına da toxunub. Hələ bunu deməyə hazır deyiləm. Hələlik müzakirələr mərhələsindəyik. Ola bilər ki, bu Dünya Çempionatı olsun. Bundan başqa, Çempionlar gecəsi liqası da olacaq. Dünya Çempionatı kimi olan Qızıl Əlcək yarışı da var. Müzakirə edib nədən başlayacağımıza qərar verəcək. Sonda idmançılara hədiyyələr paylanıb. Semral Cavad, Ziyaullah Yarov, Iqralev Azov, Apa TV.